Mənzil başına çatmağa tələsdilər, amma yolda qaldılar. Çaxtalı hava bir ailənin üzvlərinə də qorxulu anlar yaşatdı. Ailə ölümün iki addımlığından döndü. Xeyli gözləməli oldular. Ta ki, digər maşın sahibləri köməyə gələnə qədər. Avtomobili isə düşdüyü yerdən çətinliklə çıxara bildilər. Bu cür qəzaların sayı arta bilər. Baş Dövlət Yol Polis İdarəsindən bildirilir ki, hələ havalar o qədər də şaxtalı deyil, amma yol qəzaları baş verməkdədir. Belə ki, ötən iki gün ərzində 17 yol qəzası baş verib ki, bu qəzalarda da 22 nəfər xəsarət alıb, 2 nəfər dünyasını dəyişib. Odur ki, havanın qarlı və şaxtalı keçməsi ilə bağlı Baş Dövlət Yol Polis İdarəsi də xəbərdarlıq edir. Asfalt örtüyünün buzlaşması ilə əlaqədar sürücülər ara məsafələrini düzgün seçsinlər. Sonra sürəti artırmasınlar, qoyulmuş məhdudiyyətlərə riayət eləsinlər. Ümumiyyətlə, texniki nasaz avtomobillərdən az istifadə eləsinlər. Yəni, avtomaşınların, təkərlərin, protektorların ölçüləri mövcud standartlara uyğun deyilsə, belə avtomobillərlə yollara çıxmaq, hərəkət etmək qadağandır. Sabahdan itibarən hava şəraiti dəyişəcək, əsasən yağmursuz olacaq. Bugün müşahidə etdiyimiz güclü şimal-qərb küləyi gecə saatlarına mülayimləşərək sabah gündüz cənub küləyi əvəz olunacaq. Sabah gün ərzində paytaxtda arabir gücünə cənub-qərb küləyi əsəcək. Amma yola çıxmaq istəyənlər diqqətli olsunlar. Çünki gündüz saatlarında hava mülayim olsa da gecə və səhər yollar buz bağlayacaq. Havanın temperaturu gecə saatlarında 2-5 dərəcə şaxta müşahidə olunacaq, yəni təşkil edəcək və şaxtalı hava şəraiti ilə əlaqədar yolların gecə və səhər saatlarında buz bağlama ehtimalı var. Qeyd edək ki, Azərbaycanın regionlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Arabir güclü qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta təşkil edəcək. Qeyd edək ki, hazırda bəzi yollar buz bağlayıb. Bu vəziyyət daha çox paytaxtın nisbətən yüksək ərazilərində yerləşən Şərifzadə küçəsi və Mətbuat prospektində müşahidə edilməkdədir. Pərvin İsmayılova, Feruz Rasimoğlu, Space.